Kimle tanış olmaq olar? Adı sən get bir özdə bax ki, heç mənim kimi bir qız səninlə tanış olar. Mənim maşınımın qiyməti sənin bütün həyatından bahalıdır. Gözümdəki eynək 200 manatdır. Əynimdəki paltar brand Burla Hatundandır, 5000-ə yaxındır. Heç qırqızılımdan demirəm ki, 15000-ə yaxın. Bax, sənin mən nəyinə baxım axı? Tamam, üzr istəyirəm, sözünüzü kəsirəm. Üstünüzdəkilər çarçınız, bir də bu maşından düşdünüz, 5 manatlıq qiymətiniz yoxdur. Thank you.